günləri biz sizlə tarixi bir gün yaşayırıq. Necə ki, cənab prezident söz vermişdi, bugün ayın 29-unda, yəni bu ilin axırında biz sizlə demək, Gəncə qatarını, sürət qatarının açılışını edirik. Yəni bu bizimdir, bu bizim əmlakdır, Azərbaycanın əmlakıdır, Azərbaycanın uğurlarıdır, bu sizinkidir, balalarımızındır, gələcəyimizdir. Bayaqları burada bir yaxşı söz işlənildi. Demək, bu Gəncəyə yox, gələcəyə gedən bir yol kimi adlandıraq gəlin bunu. Bu bizim gələcəyə gedən yolumuzun bir hissəsidir. Azərbaycanın uğurları böyükdür. O cümlədən də iqtisadiyyatın bir hissəsi olan, önəmli bir hissəsi olan dəmir yolunda da uğurlu işlər görülür. Siz bilirsiniz ki, biz keçən il sizlə çox böyük tarixi anlar yaşamışıq. Bu ildə demək, Ələtdə açılış keçirdik, limanın açılışını, ona qədər Kars yolunun açılışını keçirdik. Və bu günlərdə sizlə biz Gəncəyə qədər sürət qatarının açılışında iştirak edirik. Birbaşa iştirakçısıyıq. Uğurlu yollar hamımıza. Növbəti sürəti qatarının hara açılması nəzərdə tutulur? Mən isə bilirəm ki, biz bu il tender elan etmişik. Yəni bu illəri Bakı yalanmaya qədər tikintiyə başlayacaq, amma o bir çəkəcək yəqin ki, bir 2 il. Çünki orada daha mükəmməldir, daha yaxşı tikintilər gedir. Çünki orada yeraltı keçidlər, yerüstü keçidlər, insanların yaşadığı keçidlər. Sürət nə qədərdir? 119-u. Yerüstü keçidlər hamısı nəzərə alınıb və yəqin ki, bizim növbəti sürət qatarımız demək Qəbələ və Yalama tərəf olacaq. Ya Qəbələ bu yolun üzərindədir, Ləkidən var, yol üstü baxarsınız, Ləki stansiyasına çatanda sağ tərəfdə görəcəksiniz, qeyd ala bilərsiniz, orada yolun görəcəksiniz ki, yeni tikintiləri var. O Qəbələyə çəkilən yoldur. 2019-un axırına biz çalışacağıq ki, onu başa çatdıraq. Əgər əlbəttə ki, texniki imkanlarımız buna çatır, bəs qismət olsa, ola bilər də işdir. Hərdən bir bəzən tarixlərdə biraz dəyişiklik ola bilir. Amma hər halda çalışacaq gələnin axırına kimi bura çatdıraq. Beləliklə, biz sizlə yəqin ki, gələnin axırında Qəbəliyə açarıq yolu. Sonrasa Yalamaya və həm də gələn il Karsa ilk vaqonlar yola düşəcək. Mən bizim mətbuat xidmətinə demişəm, Karsa da sizi götürəcəm, qismət olsun, salamatçılıq olsun. O Kars tərəfə və bizim Bakıdan demək Ankara'ya getmək vaxtımızı sizinlə bərabər qeyd eləyəcəyik, görəcəyik ki, biz Bakıdan qardaş Türkiyə Gürcüstanın üzərində keçərək neçə saada çatır. Nə vaxtda planlaşdırılıb? Məsələ ondadır ki, qatarı biz sifariş etmişik. Vaqonları. Vaqonları zavod düzəldir. Bu vaqonlar biraz zavod tərəfindən, yəni Ştadler firması biraz gecikir. Ona görə biz onu aça bilmirik sadəcə. Vaqonlar gələn kimi açacaq? Ya da onlar da fevral ayının axırına ya mart ayında artıq gətirib təhvil verməlidirlər. Birinci 10 vaqonu gətirib təhvil verən kimi həmin yol hesab edin ki, başlayacaq işləməyə. Sürətin Bakı-Gəncə qatarı üzrə sürətin gələcəkdə azaldılması, daha doğrusu vaxtın azaldılması nəzərdə tutulur mu? Demək, biz sizlə deyək ki, əvvəllər sərnişin qatarları Bakıdan Gəncəyə 8 saat 30 dəqiqə gedirdilər. Bu günləri sərnişin qatarları 5 saat 30 dəqiqəyə gedir, 5 saat 40-a gedir. Bugünkü bizim səhər-səhər müəyyənləşdirdiyimiz haradasa 4:20-4:30-dur. Fikirləşirik ki, bu vaxtı zaman-zaman, yavaş-yavaş, yəni çox uzaq olmayan bir ay, 2 ay, 3 ay içərisində 3 saat yarıma qədər çəkək.
yəni birdən-birə risk etmək istəmirik. O da nədən ibarətdir? Ona görə nədən ibarətdir? Ona görə ki, siz hamınız Azərbaycanda doğulmuş, boya başa çatmış insanlarsınız. Rayonları tanıyırsınız. Keçidlər var. Ondan sonra yolun üzərindən keçən insanlar. Bayaqları arada gördünüz bir qatar bir balaca tormuzladı. Yolun üzərindən heyf ki qabaqda deyildiniz. Onu görəydiniz. İki nəfər adam yolun üstündən qaça-qaça keçirdi. Ya maşinist onun üzərindən keçib getməli idi o adamları, ya da biraz səbbini almalı idi, surəti azaltmalı idi. Əsas məsələ təhlükəsizlikdir. Təhlükəsizlik nədən ibarətdir? Yollarda olan keçidlərin, yolun kənarlarının bağlanmasıdır. Yol keçidlərin eyni səviyyədən konfliksiz, yəni o yol keçidlərinə keçməkdir. Konfliksiz yol keçidləri nə deməkdir? Yəni birinin hərəkətini, avtomobilin aşağıdan deyək ki, hərəkəti, qatarın üstdən hərəkəti, körpü, tunel bu formada. O formada etmək üçün bizim bu yolun üzərində həddən artıq çox keçidlər var. Bu keçidlərin hamısını təhlükəsizliyə keçirmək lazımdır. Və onunla onu çalışandan sonra bizim qatarlarımız sınaq olaraq 159 etmişik. Bu məsələdə biraz istəyirəm aydınlıq gətirəm. Sınaqla hərəkət ayrı-ayrı şeylərdir. Mən sözümü təkrar edirəm bir daha. Hansı ki, bəzi yoldaşlar deyirlər ki, hərdən bir ki, Cavid Qurbanov sözü dedi, sonra yalan çıxdı. Onlara buradan mesaj göndərirəm. Mən dediyim sözün üstündə dayanıram. Çünki mən İlham Əliyevin komandasındayım. Və cənab prezident də dediyi sözün üzərində durur. Bugünkü bu işimiz də, bugünkü bu açılış da cənab prezidentin yeni il hədiyəsidir. Bir daha təkrar edirəm. Söz vermişdi, bir neçə dəfə səsləndirmişdi və bu günləri biz sizlə onun iştirakçısıyıq. Surət sınaq ayrı şeydir. Siz hamınız bilirsiniz ki, sınaq keçirmək ayrı şeydir. Hərəkətin tənzimlənməsi ayrı şeydir. Biz bu günləri sizlə şahidi olduq, artıq 130 yəqin çəkdiniz bir dəfə. 135 də var idi. Bəli, 135 var idi. Ola bilsin ki, biraz daha da çox olsun. Bu günləri biz sizlə 140 hərəkət edirik hərdən. Olur 199, 76, o baxır, demək, yenə deyirəm, təhlükəsizliklə, yaxud adamlar yaşayan yerdən, harada ki, kənd var, harada, nə bilim, insanlar daha çox olur, yaşayış məntəqələri var, orada biraz ola bilsin ki, təhlükəsizlik baxımından saxlayırıq. Qatarın özünün texniki imkanları imkan verir ki, bu qatarın sürəti 300 olsun. Gedib kabinada çəkə bilərsiniz. 300. Amma yolumuz sınağa keçirilib 159-160-a. Yəni biz layihəni edəndə yolun maksimal sürətini hələli 160-a qədər qoyuruq. 160-dan da bir 3-4 həmişə bir ehtiyat saxlayırıq. 156-159 sınaq keçirdirik. Bu formada keçir. Gələcəkdə inşallah inkişaf etdikcə bu sürətin artmasına doğru gedəcəyik. Məsələ bax belədir. Qiymətlərdən zəhmət olmasa. Qiymətlər. Demək, bu qatarda 367 yer var. 367 yerin ekonom klas 296-sı ekonom klasdır. Və bu 296 yerin qiyməti 15 manatdır. 15 manat. Bunun içində yüngül qəlyanaltı var, sendviçlər deyək ki var, soyuq. Yanında suyu var, soyuq şişələri var. Nə ola bilər o şirə, su və bunlar hamısı onun içinə daxildir. Özünüz gördüyünüz kimi burada sanuzellər var. Rahatçılıq var. Gəzmək istəsən gəzə bilərsiniz və 15 manatda çox baha deyil. Bir vaqonda 9 birinci, yəni o first class deyirlər, o var. Demək, haradasa 62-də biznes klas var. Orada qiymətlər bahadır. Çünki yuxarıdakı 9 yerdə
isti yeməklər var, kofi var, ayrı şeylər var. O biraz kimin, bəlkə kimsə istəyir, seçilib orada getmək istəyir, 100 manatlığı getmək istəyir, getsin orada otursun. Kim istəyir ki, 15 manatda işləsin, yəni bu seçimdir də, bu biznesdir. Biz bunun hamısını, oranı da elə, buranı da bir elə etmək olmaz ki, Allah Teala bizi də yaradanda hamımızı ayrı-ayrı yaradı. Hər barmağın beşində bir olmur ki. Bir yerdə ora biraz bahalı yerdir, biznesdir, dünyanın qoyduğu qanundur, ekonomikanın qoyduğu qanundur. Neçə qatardır belə? Bakı Gəncə üzrə olacaq 2 qatar. Biri səhər gedəcək, bir axşam oradan qayıdacaq. Hələlik belədir. Gələcəyə sizin, yəni cəmaatın istəyi nə formada olsa tələbat, biz o formada onu artıq təkmilləşdirəcəyik sizlə bərabər. Dəmir yol keçidlərlə bağlı dəyişikliklər olacaq inşallah. Bayaq söylədim də. Körfəz keçidlərinin yenilənməsi bir nəzərdə tutulubmu? Demək, bir də deyirəm, bayaqları dedim sizə. Bir təkrarlayıram bu sözü, mənə təkrarlatdırırsınız. Demək, Bakı yalamada yeni layihə olunur. O yeni layihədə bütün Bakıdan yalamaya qədər olan yeni keçidlər, üst və alt keçidlər, konfliksiz keçidlər olacaq. Yəni, avtomobillər əksəriyyətən dəmir yolunun altından tunel vasitəsilə keçəcəklər, üzərindən keçəcək sərnişin. Sərnişin deyəndə qatarlar. Amma Bakıdan Böyük Kəsiyə qədər olan məsafədə bunu əvvəl layihələndirilənə görə, etmədiklərinə görə biz orada indi şlanqbaumlar var. Onların hamısını yeniləşdiririk. Və əgər yolda baxarsınız, ortadan da demək təhlükəsizlik xəttləri qoyuruq. Orada biraz daha çox güclü rejimə keçirik. Amma dəmir yolunun fikri var ki, həmən keçidləri də gələcəkdə yavaş-yavaş artıq keçsin. Demək, hamısını konfliksiz, yəni eyni səviyyədə olmayan hərəkəti növrə. Bakı ətrafı biz sizlə Sumqayıtı açmışıq, getmişik, gəlirik. Orada da ilkin başlayan 56 dəqiqə idi, sonra oldu 45, elə mi? İndi 40-dır. Elə də ala göz. Demək, indi olub 37-35 dəqiqə. Və gələcəkdə də bu sürəti yavaş-yavaş artıracaq. Bakı dairəvinin ikinci hissəsi. İnşallah gələn il biz sizlə çalışaq ki, yəni Bakıdan olan 14 stansiya, onun hamısı ola bilsin ki, hazır olmasın, çatmasın. Amma təqribən ilin ortalarına yaxın biz ikinci tərəfdən, yəni keçmiş Əzizbəyov, indiki Köroğlu stansiyasından keçməklə Bakıxanov, Sabunçu, Zabrat 1, Zabrat 2, Məhəmmətli, Fatmayı, Novxanı, Sumqayıt bu yolun açılışını sizinlə bərabər Allah qoysa bu qatarlarla gedəcəyik. 2019 mənim? Bəli, 2019. Cahit mənim, Türkiyə ilə vaqon istehsalı məsələsi var idi. Türkiyənin zavodu ilə biz danışıqlar aparmışıq. Məsələni məruz eləmişik ali rəhbərliyə. Əgər cənab prezident bu məsələyə müsbət rəy versə, yəqin ki, baxılır, biz Sumqayıtda texnoparkın yerində onlarla bərabər yeni növ vaqonların istehsalına başlayacaq. Yeni növ vaqonlar necə, o nə deməkdir? Vaqonlar bilirsiniz ki, bizim demək, Rus standartları var, bir də var Avropa standartları. Yəni, bu yolun eni var bizdə, 1520-dir. Bu, Rusların standartıdır. Biri də var Avropa standartları. Avropa standartları demək 14-35-dir, yəni 1435-dir. Bizim qatarlar qabariti böyük olduğuna görə, məsələn, Türkiyədə bizim vaqonlar çətinlik çəkirlər işləməkdir. Tunellərdə ilişirlər, keçə bilmirlər, yük daşımada bizə çətinliklər əmələ gətirirlər. Ona görə də biz türkiyəlilərlə, türklərlə danışıqlar aparırıq ki, bu vaqon istehsalını burada edək,
bir növ hibrid vaqonlar olsun, həm Azərbaycan yollarında istifadə edə bilər, həm keçmiş SSR məkanında istifadə edə bilək, həm də ki, Avropanın hər yerinə, Çindən tutmuş, İran, Avropa, Türkiyə, hər yerdə bu vaqonlardan istifadə etmək mümkün olsun. Sadə mən, beynəlxalq istiqamətlərdə yeni reyslər nəzərdə tutulur? Beynəlxalq istiqamət deyəndə siz haran nəzərdə tuturuz? Biz ancaq Türkiyə hələlik nəzərdə tuturuq və gələcəkdə əgər imkanımız olsa və yəqin ki, biz ona da gedəcəyik, fikrimiz var ki, Batuma qədər yolumuzu uzadaq və fikrimiz var ki, əgər ruslarla danışmalarımız yaxşı olsa, ilkin olaraq Dağıstana, onda ya Dərbənd ya Mahaçqalı ola bilər bu elektrik qatarlarını və sonra da bəlkə də laf Minvoda qədər uzada bilərik. Cavid müəllim, yeni layihələrdə bu kreditlərin alınması ilə bağlı hansı, yəni yeni bu istiqamətdə işlər görülür və müraciətlər olunur? Asiya Bankı tərəfindən kreditləşdirilmə gedir, qalansa dövlət tərəfindən demək investisiya olur. Yəni başqa heç bir bank? Başqa hər hələ bir kreditimiz yoxdur və kreditdə çox çalışırıq getməyək. Çünki inşallah və Allahın böyrünə şükür ki, ölkəmizin imkanları var və dövlətimiz tərəfindən bu məsələyə diqqətlə yanaşılır və dövlət tərəfindən demək investisiya gələnlə nəzərdə tutulur. Cənab Sədir, bir də bu qiymətlərlə bağlı siz dediniz, dəmir yollarında adətən belə olur da, maraq çox olanda qiymətlər azalır, çoxalır və yaxud azalır. Bununla da bağlı maraq nəzərə alınaraq qiymətlərdə hər hansı bir dəyişiklik ola bilər, ya necə? Bilirsiniz necədir? Bu komersiyadır. Ola bilər ki, artsın, amma mən hesab eləmirəm ki, biz onu artıracaq. Çünki sumqayı taşmışıq və siz bilirsiniz ki, açandan bəri demək olar ki, qiymət fərqi ilə bir şey yox, dəyişməmiş. Sadəcə bu vaqonlar görürsünüz çox yüksək səviyyəli vaqonlardır. Biləsiniz ki, bu qatarlar dünyanın bir nömrəli qatarlarıdır bəlkə də. Mən hesab eləmirəm ki, bundan yaxşı bir qatar var. Çünki dünyanın ən yaxşı yerlərində çalışır. Siemens çatmır buna. Məsəl üçün, deyək ki, obrisi çatmır. Amma bunları saxlamaq da lazımdır da. Bunların hamısına xərç gedir. Mən inanmıram ki, biz artıraq onu. Yəni, belə bir hələlik bir tələbat olmayacaq yəqin ki, inşallah. Zatən, üzr istəyirəm, dayanacaqlar nəzərdə tutulur. Bəli? Dayanacaqlar nəzərdə tutulur. Dayanacaqlar hələlik bir 2-3 dayanacaq nəzərdə tutulacaq. Bu demək, o dayanacaq gərək tələbatla olsun da. Deyək ki, məsəl üçün, ucarda bir adam düşüb, iki adam düşəcəksə, bizim orada qatarı saxlamağımız o qədər də vacib deyil. Amma hesab edirik ki, Yevlax məsələn mərkəzdə orada dayanmalıyıq. Çünki ora həm demək, Qarabağ tərəfin tutur, həm də Şəki və Balakən zonasını tutur. Bir növ mərkəzdir. Orada dayanmalıyıq. Göranda dayanmaq istəyirik. Göranda dayanmağın da səbəbi ondan ibarətdir ki, siz bilirsiniz ki, ölkəmiz orada yaxşı şeylər tikilib. Kurort yerləri var. Naftalan. Naftalan.